Gəncə şəhər sakini dəm qazından boğularaq ölüb. Hadisə şəhərin İstanbul küçəsində yerləşən 23 nömrəli həyət evində qeydə alınıb. Belə ki, şəhər sakini 55 yaşlı Nəsrəddin Sadıqovun yaşadığı evin hamam otağından cansız bədəni aşkarlanıb. Skora gəldi, milisiyə gəldi, polisiyə gəldi, qardaşın darını çağırdılar. Qardaşı apardı, 3 təpiyə meydi oraya apardı. Qeyd edək ki, mərhum Nəsrəddin Sadıqov uzun müddətdir Rusiyada yaşayıb. Mərhumun meyti müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Gəncə Şəhər Şöbəsinə aparılıb. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda araşdırma aparılır.